Azərbaycan şəxsiyyətinə salam. Qarabağın azadlığı uğrunda döyüşlərdə iştirak etmiş şəxslərin və ailələrinin problemləri daim diqqət mərkəzindədir və dövlətimiz əlindən gələni edir ki, onların hansısa bir sosial istiqamətdə olan problemləri aradan qaldırılsın. Bura onlara mənzillərin verilməsi, avtomobillərin verilməsi, istirahət nöqteyi nəzərdə olan məsələlərin həlli. Bütün bunlar hamısı tədricən öz həlli yolunu tapır. Və ikinci Qarabağ müharibəsindən sonra hər halda məndə belə bir təəssürat yaranıb ki, bu proses sanki daha da sürətlənib. Bu istiqamətə danışmaq niyyətimiz var. Elə ona görə də Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov real intervyudadır və Vüqar müəllimlə məhz bu məqamlara toxunarıq. Vüqar müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Həqiqətən də müharibə məqamlarına baxanda istər birinci Qarabağ müharibəsi, istərsə də ikincisi olsun. Ümumilikdə görürük ki, bəli, şəhid və qazi ailələri ilə bağlı problemlərin həllində sürət dinamikası var. Amma bunu hər halda mən yenə də iki yerə bölmək istəyərdim. Birinci Qarabağ müharibəsindən 44 günlük müharibəyə qədər. Birinci mərhələ və qalib olduğumuz 44 günlük müharibədən sonraki vaxt. Bu istiqamətlərə əvvəlcə bir nəzər salmaq istəyərdim ki, bizə qalibiyyəti bəxş eləmiş həmin o şəxslərin ailələrlə bağlı məsələlər, problemlər öz həllini mənzil nöqteyi nəzərini necə tapır? Çox sağ olun, qeyd elədiniz. Bildiyimiz kimi şəhid ailələrinə diqqət qayğı, müharibələrinə diqqət qayğı həmişə olub, dövlətin sosial siyasətin əsas istiqamətlərindən biri kimi olub, onların sosial müdafiəsi və sosial müdafiənin əsas istiqamətlərindən də biri onların mənzil şəraitinin yaxşılaşdırılmasıdır. Bu proses uzun illərdir həyata keçirilir. Cənab Prezidentin müvafiq sərəncamları ilə mütəmadi bu işlər həyata keçirilir və ötən dövr ərzində artıq bu kateqoriyada 9000-dən çox şəxsə mənzillər və fərdi evlər verilib və qeyd elədi, son dövrlər bu proses daha sürətlə həyata keçirilir. Nəzərinizə çatdırım ki, 2018-ci ildə 626 nəfər mənzillərlə, fərdi evlərlə təmin olunmuşdu, 2019-da 934 nəfər. Bu kateqoriyada olan şəxslər, yəni müharibə əlləri və şəhid əlləri mənzillərlə, fərdi evlərlə təmin olunmuşdur. 2020-ci ildə isə əvvəlki illərə baxanda daha çox sayda 1512 nəfər mənzillərlə və fərdi evlərlə təmin olunmuşdur. Bundan əlavə 2020-ci ildə artıq bu proseslərə Nazirliyin sosial tərəfdaşları da qoşulmuşdur. Həm dövlətdən başqa sosial tərəfdaşlar da müəyyən şəxslərə, 70-ə yaxın mənzillərdə sosial tərəfdaşlarımız vasitəsilə bu kateqoriyadan şəxslərə verilmişdir. Və qeyd elədiniz, 2020-ci il ikinci Qarabağ müharibəsi həyata müharibəsi oldu və torpaqlarımız işğaldan azad olundu. Və bu zaman şəhid olan şəxslərin, ailə üzvlərinin də mənzil şəraitinin yaxşılaşdırılması, əlilliyi olan şəxslərin də mənzil şəraitinin yaxşılaşdırılması üçün Cənab Prezident 2021-ci ilin yanvar ayının 25-də müvafiq sərəncam imzaladı. Sərəncamə əsasən yerli icra hakimiyyəti orqanlarında növbəyə dayanmış şəxslər, hansılar ki, birinci Qarabağ müharibəsi zamanı artıq növbədə idilər, onların mənzil şəraitinin yaxşılaşdırılması tapşırılır. Sərəncamın ikinci bəndində isə göstərilib ki, 2020-ci il müharibəsi zamanı şəhid olmuş şəxslərin ailə üzvlərinin mənzil şəraitinin yaxşılaşdırılması və həmin müharibə zamanı əlilliyi olmuş şəxslər də mənzillərlə və fərdi evlərlə təmin olunmuşdur. Sərəncamın nəzərdə tutulub 2021-ci, 2025-ci ildə təmin olunsun bu şəxslər mənzillərlə və bu sərəncam çərçivəsində 11000 nəfərin mənzillərlə və fərdi evlərlə təminatı nəzərdə tutulub. Buna kimi də mən qeyd etdim, uzun illərdir proses həyata keçirilir. Amma 9000 nəfər də bu günə kimi təmin olunmuşdur. Yəni, ümumilikdə Qarabağ müharibəsi əlləri və şəhid ailələrinin 20000 nəfərin mənzillərlə təminatı nəzərdə tutulmuşdur. Artıq bu proses başlanılıb. Bilirsiniz, Cənab Prezidentin digər müvafiq tapşırığına uyğun olaraq keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulmuş yaşayış komplekslər, hansılar ki, istifadəyə verilməmişlər, onlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilir və fevral ayının 25-də ilk belə bir yaşayış kompleksinin açılışında Cənab Prezident özü şəxsən iştirak elədi. Bakı şəhəri Sabunçu rayonunun Ramanlı qəsəbəsində, hansında ki, 1512 mənzil var və açılışdan dərhal sonra artıq bu mənzillər vətəndaşların istifadəsinə verilməyə başladı. Artıq bugünə kimi Bakı şəhərində 500 nəfər müharibə əhli, Qarabağ müharibəsi əhli və şəhid ailəsi mənzillərlə təmin olunub. Bu ilə nəzərdə tutulub ki, 3000 nəfərə bu kateqoriyadan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunsun. 450-dən çox şəxslərin bölgələrdə fərdi evlərlə təminatı artıq nəzərdə tutulub. Onun üçün aidiyyəti qurumlara müraciət olunub ki, onların torpaq sahəsi ilə təmin olunsun. Və yaxın vaxtlarda isə artıq fərdi evlərin tikintisinə başlanılacaqdır. Məhz fərdi evlər dediniz, mənə maraqlıdır. Hansı ərazilərdə, hansı regionlarda evlərin tikilməsi ilə bağlı? Ola bilərmi ki, hər halda sizə təqdim
hansı bir informasiya gələndə ki, məhz bu şəxsin torpağı var, evi yoxdur və yaxud da ki, torpaq sayəsində evinin yenidən tikilməsi, ümumiyyətlə regionlarda həmin o tip ailələrin bina evlərində yoxsa həyət evlərində yerləşdirilməsi və bu istiqamətdə məsələlər öz səlimini necə tapır? Qeyd edim ki, vətəndaşların mənzil növbəsində götürülməsi yerli icra hakimiyyəti orqanlarına hərəkətə keçirilir. Cənab Prezidentin sərəncamından sonra dərhal sonra yerli icra hakimiyyəti orqanları öz rayonları üzrə mənzil növbəsində olan şəxslərin adlı siyahlarını nazirliyə təqdim ediblər və biz bu siyahlarla növbəli əsasında onları təmin edirik. Və mən qeyd edim, Bakı şəhəri, Sumqayıt şəhəri, Abşeron rayonu da bu illər və Gəncə, Mingəçevirdə vətəndaşlar mənzillərlə təmin olunması nəzərdə tutulub. Digər bölgələrdə isə vətəndaşlara fərdi evlər tikiləcək və artıq kimlər, hansı demək olar ki, bütün bölgələrdə fərdi evlər tikiləcək müəyyən sayda, qeyd etdiyim kimi. Onlarla bağlı biz yerli icra hakimiyyətinə müraciət eləmişik ki, onların torpaqları müəyyən olunsun ki, hardakı fərdi evlər tikiləcək və bu torpaqlar kommunikasiya xətlərinə yaxın olsun ki, tikildikdən sonra dərhal vətəndaşın istifadəsinə verilə bilsin. Artıq siyahlar gəlib, yaxınlarda tikintiyə başlanılacaq. Yəni, fərdi evlər, qeyd edim ki, bu 5 şəhərdən başqa, digərləri isə fərdi evlər olacaq ki, vətəndaşlar torpaq sahəsində ev tikiləcəkdir. Və bütün bunların hamısı ailənin sayı tərkibi, onun imkanları nəzərə alınmalıdır. Vətəndaş mənzil növbəsində götürüləndə ailə sayından götürülür və bizim əməkdaşdan, yəni bizə təqdim olunana baxılır. Yəni, vətəndaşın ailə sayının üzvünə uyğun olaraq vətəndaş 1-2-3 otaqlı mənzillərlə təmin olunur. Yəni, sırf ailə sayına uyğun olaraq. Məhz bir məqamda dəqiqləşdirmək istəyirəm, sizinlə su istifadə hallarının qarşısının alınması məqsədi ilə mənə çox maldır ki, burada proses necə gedir? Bəli, kiməsə elə gələ bilər ki, bu istiqamətdə sənədləşmə məsələsi, sənədlərin toplanması kiməsə çox uzun-uzadı, hansısa bir problemli məqamlara rastlaşmağı ilə nəticələrə bilməsin baş verə bilər. Yəni ki, yox, mən bu qədər sənəd toplamalıyam və s. və ilaxır. Amma əslində qalsa, məhz həmin o su istifadə hallarının qarşısının alınmaq üçün proses necə gedir? Bilirsiniz, sərəncamda qeyd olunub ki, bu şəxslərdən, yəni şəhid ailələrindən, müharibə ailələrindən yerli icra hakimiyyəti orqanlarında mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəxs qismində növbəyə dayanan şəxslərə mənzillər verilir. Və bu siyahlar bizə təqdim olunanda, yəni o araşdırılır ki, vətəndaşın qanun vericiyə uyğun olaraq mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı varmı? Bunun üçün adiyyatlı sənədlər istənilir. Bu prosesi də sadələşdirmək üçün biz adiyyatlı dövlət qurumları ilə elektronlaşma ilə bağlı tədbirlər həyata keçirilir ki, qısa müddətdə artıq vətəndaşlardan hər hansı bir sənəd istəməyəcək, elektron qaydada onu araşdırılacaq və hansı vətəndaşların ki, mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı var, mənzillərlə təmin olunacaqlar. Mənzillərlə və fərdi evlər, qeyd etdiyim kimi, bəzi şəhərlərdə mənzillər, digər bölgələrdə isə fərdi evlər. Mən əlavə qeyd edim ki, Cənab Prezidentin tapşırığına uyğun olaraq qeyd etdim, məcburi köçkünlər üçün nəzərdə tutulmuş mənzillər ki, Bakı şəhərində, Sumqayıt və Abşeronda nazirliyə təqdim olunur. Bu illəri, yəni 2021-ci ildə Bakı şəhərində, Sumqayıt və Abşeronda mənzil növbəsində olan müharibələr və şəhid ailələri mənzillərlə təmin olunacaqdır. Yəni bu proses yekunlaşacaq və sərəncam 2021-25-ci illəri hat eləyir. Digər illərdə isə digər bölgəli oradan şəxslər fərdi evlərlə təmin olunacaq. Onlardan bu il 450-si təmin olunacaq, digərləri isə növbəlik qaydasında təmin olunacaq. Mən qeyd elədim, sərəncam çərçivəsində 11 min nəfərin təminatı nəzərdə tutulub ki, onlardan 3 mini bu il nəzərdə təmin olunacaq. Faktiki, onda belə demək olar ki, artıq Bakı Abşeron zonasını ümumilikdə götürürsək, burada yaşayan şəhid və əlilərin ailə problemi, yaşayış problemi, mənzil növbəsində olanlardan söhbət gedir, onların problemi həll olunmalı. Bəli, hansılar ki, vətən müharibəsi zamanı şəhid olublar və vətən müharibəsi zamanı 50 qazanlar, onlar bugün də müraciət edib mənzil növbəsində dayana bilirlər, dayandıqdan sonra dərhal sonra Bakı, Sumqayıt, Abşeronda dərhal təmin olunacaqlar. Və ümumilikdə götürəndə 25-ci ilə qədər artıq ölkədə bu problem tam öz həllini tapmalıdır. Bəli, sənəncam səhsində qeyd olunub, bu kateqoridan şəxslər mənzillər və fərdi evlərə təmin olunacaqdır. Mən texnoloji məqamları da toxundunuz, burada reyestr xidmətinin yaradılması ilə bağlı bir məqam keçdi və məhz həmin o reyestr xidmətinin ümumilikdə bu istiqamətdə köməkliyi nədəni var. Bilirəm, yenidir, amma hər halda bir qısada olsa. Qeyd edeyim, yəni şəhid adının əbədiləşdirilməsi və şəhid ailələrinə edilən güzəşlər haqqında qanun və müharibə veteranlar haqqında qanuna edilən dəyişikliklər bizə imkan verəcək ki, müharibədə əlilliyi olan şəxslər, şəhid ailə üzvlərinin və müharibə veteranlarının reyestri yaradılsın. Bu proses artıq başlanılıb
bu şərt olaraq zəfər reyestri deyirik biz ona. Bu reyestrdə şəhid ali üzvlərinin, müharibə əlillərinin, müharibə veteranlarının ali üzvləri barədə məlumatlar olacaq. Bu reyestrdən adiyyəti dövlət qurumları və özəl şirkətlər də istifadə edə biləcəklər. Bu reyestr imkan verəcək ki, məlumatlar əsasında vətəndaş müraciət edəndə artıq onun şəhid ailəsi, müharibə əlli və müharibə veteran olduğu bilinəcək və onlara lazım olacaq tərzində növbədən kənar xidmətlər göstərilsin və qanunverici nəzərdə tutulmuş xidmətlər tam göstərilə bilsin. Bu reyestrdə tam bilinəcək, artıq vətəndaş hər hansı bir sənəd təqdim etmədən onun hansı imtiyazlı kateqoriyadan olduğu bilinəcək və qanunverici ilə nəzərdə tutulmuş güzəştlərdən istifadə edə biləcək. Məni faktiki ki, bu sistem yararlandıqdan sonra digər dövlət strukturları da artıq hansısa həmin şəxsdə bir sənəd tələb eləmədən həmin sistemə girərək artıq vəziyyətini yaratmaq. Cənab prezidentin tapşırığına uyğun olaraq bu reyestr cari ilin sonuna dək istifadəyə veriləcəkdir. Əla sistemdə əslində qalsa. Və bir məqam, düzdür, indi mənzillərdən biz danışırıq, amma mənzillərdən başqa həmin şəhid və əlillərin özlərinin və eyni zamanda ailələrinin də digər məqamları, digər problemləri var ki, onlar da kömək tələb edir. Söhbət istər həmin o ailələrin avtomobillə təmin olunması və yaxud psixofka göndərişdirik. Həmin o psixofka və göndərişlərlə təmin olunması məsələsi var ki, onları dəqiqləşdirmək istəyərdim ki, bu istiqamətdə işlər necə gedir? Müharibə əllərinə avtomobil təminatı həyata keçirilir uzun illərdir. Mən qeydim, bu da hərəkət qabiliyyətində problemi olan müharibə əllərinə şamil olunur avtomobillər. Bunun üçün vətəndaş müraciət edir. Xüsusi göndərişi olur ki, bunun tibbi sosial ekspertiza komissiyasından ki, bu əl avtomobil növbəsinə deyana bilər. O şəxslər nazirlik tərəfindən avtomobillərlə təmin olunur. Bu günə dək 7200-dən çox kateqoriyadan şəxslər avtomobillərlə təmin olunur. Bu proses bu ildə həyata keçiriləcək. Bu ildə 164 nəfərin avtomobillərlə təminatı nəzərdə tutulub. Qeyd edim ki, artıq ötən ilin sonuna demək olar ki, növbədə olanların sayı azalmışdı. Artıq bu il proses yekunlaşacaqdı, amma bilirsiniz, 2020-ci ildə ikinci müharibə oldu. Yeni qazilər, hansılar ki, artıq növbəyə götürülürlər, onlar da təmin olunacaq və bu proses həyata keçiriləcəkdir. Bundan başqa, qanunvericiliklə əlillərin və şəhid əlillərinin nazirlik tərəfindən sanatoriya kurort bütövqaları ilə təminatı həyata keçirilir. Bu, yenə də Nazirlər Kabineti müvafiq qərarı ilə tənzimlənir. Nazirlik bu məqsədlərlə tender elan edir və qalib təşkilatlarına müqavilə bağlayır və şəhid əlillərinin, müharibə əlillərinin sanatoriya kurortlarının təmin olunurlar. Bunun üçün də onların tibbi göstərişi olmalıdır ki, hansı müalicəyə və ehtiyacları var. Bu prosesdə həyata keçirilir. Sadəcə bildiyiniz ki, 2020-ci il pandemiya ilə əlaqədar olduğuna görə burada müəyyən proses ləngidir, çünki həyata keçirilə bilmədiyi müəyyən səbəblərdən. Bu il artıq sanatoriya kurort müəssisələri fəaliyyət göstərir və bu proses bu ildə davam etdiriləcək. Və mən niyə görə məhz bu məsələ üstündə çox dayanıram? Çünki müəyyən məqamlarda məhz bir sıra şəxslərin bu istiqamətdə problemləri yaratdığını, su istifadə məsələsini nəzərdə tuturam ki, nədənsə istifadə edib problem yaratdıqlarının dəfələrlə şahid olmuşam. İmumilikdə bu sistemlər, reyestr xidmətini deyirəm, sənədlərin hazırlanmasını deyirəm və əsusdakı mənzil və avtomobil alınması məsələsində müəyyən problemlər yaranır. Söhbət məhz sizin agentlik tərəfdən getmir. Digər tərəfdən müəyyən problemlər yaranır ki, həmin o problemlərin qarşısını almağa sizə nə kömək edir? Hansı məqamları siz aid edə bilirsiniz ki, bəli, bu artıq su istifadədir, bunun qarşısını nə cür almaq mümkündür? Bu, mənzil məcəlləsi ilə tənzimlənir sırf. Orada mənzil məcəlləsində var vətəndaş mənzil şəraitini qəsdən pisləşdirə bilər, hansı hallarda bu pisləşdirmə sayılır və buna uyğun olaraq da, qanunverici uyğun olaraq da agentlik tərəfindən sənədlər qiymətləndirilir. Və buna uyğun da mənzillərlə təmin olunur vətəndaşlar. Yəni, qeydim, mənzil məcəlləsində bəndlər var ki, vətəndaş hansı hallarda mənzil şəraitini qəsdən pisləşdirir bu halları qarşıda. Bunun da qarşısının alınması üçün sənədlər yoxlanılır və mənzil şəraitinin yaxşılaşdırmasına ehtiyac olan şəxslər mənzillərlə təmin olunurlar. Və bu, eyni zamanda hətta avtomobillərdə aidlidir? Avtomobillərdə isə qeyd etdim, o sırf hərəkət qabiliyyətində çətinlik çəkən, hansılar ki, belə deyişdi, o vətəndaşda ictimai nəqliyyətdən istifadə edə bilmirlər, hərəkət qabiliyyətində problemlər var. Bu avtomobil sırf o şəxslər üçün, yəni müharibə əllər üçün nəzərdə tutulub. Bunun üçün də onlar müvafiq tip müəssisəsindən göndəriş əldə etməklə
o elektron qaydada Nazirliyin elektron sistemində tənzimlənir və vətəndaş növbəyə götürülür və növbəyə götürüldükdən sonra növbəli ilə təmin olunur. Həm mənzil növbəsi, həm avtomobil növbəsi də Nazirliyin saytında yerləşdirilib, vətəndaşlar növbələrinə baxa bilərlər və bu prosesi növbəli ilə həyata keçirilməsini görə bilərlər. Bakı şəhərində qeyd elədim, Sumqayıt Abşeronda problem olmayacaq, hamısı təmin olunacaq. Digər bölgələr isə növbəli ilə baxacaqlar ki, növbəli ilə təmin olunurlar. Və perspektiv plan. Mən çox istəyərdim ki, əslində qalsa bu məsələlər çox tezliklə öz həllini tapsın, amma düzdür, bu demək deyil ki, mən istəmirəm ki, sizin qrup agentliyi işsiz qalsın, yox, amma hər halda perspektiv planda hansı belə yeniliklər var ki, məhz onları nəzərdə tutmuş həyata keçirilməyə? Agentlik ümumiyyətlə tək 50 şəhid ailələrin mənzil təminatı, avtomobil təminatı və sanatoriya korpus tövqələrinin təminatını həyata keçirmir. Agentlik özü yəni, ümumiyyətlə belə deyə, sosial xidmətə ehtiyacı olan şəxsləri sosial xidmətə götürür və onların problemlərin həllində köməklik göstərir. Yəni, agentliyin sosial xidmət məsələləri var ki, sosial xidmət məsələlərində bizə ahıllar evidir, sağlamlıq imkanları məhdud uşaqlar üçün sosial xidmət məsələsidir, psixonevroloji sosial xidmət məsələləridir, insan alveri qurbanlarına yardım mərkəzidir, bu yaxınlarda məişət zorakılığı qurbanlarına bağlı mərkəzimiz fəaliyyətə başlayacaq, həssas əhali qrupunda olan şəxslər üçün sosial reabilitasiya və sığınacaq, ahıl şəxslərə bizim vətəndaşlar tərəfindən, agentlik tərəfindən vətəndaşlara evdə sosial məişət xidməti göstərilir. İyun ayının 1-dən 0-6 yaş uşaqlar üçün səyyar sosial reabilitasiya xidmətini həyata keçirməyə başladıq. Bu, hansı uşaqlar ki, sağlamlıq imkanı məhdud uşaqlardır. Bunlara evlərdə səyyar xidmət göstəriləcək. Həm ailə üzvlərinə bu uşaqlarla, belə deyək, onlara ilkin bacarığın öyrədilməsi, uşaqlara öyrədiləcək və ailə vətən valideynlərinə də bu öyrədiləcək ki, evdə vətən ailə üzvləri də bu uşaqlarla məşğul ola bilsinlər. Bu pilot olaraq artıq 2 rayonda biz bunu həyata keçiririk. Qısa müddət ilin sonuna kimi nəzərdə tutmuşuq ki, bütün ölkədə bu həyata keçirdə bu uşaqları ki, o əlilliyi olan uşaqlara ilkin bacarıqları öyrədə bilək ki, bu evdə qaldıqda bilirsiniz, onlar pasivləşirlər, müəyyən yaşdan sonra artıq bunun qabağını almaq olmur, amma ilkin erkən müdaxilə zamanı biz imkan verəcək ki, bu uşaqlara hansı bacarıqları öyrədə bilək. Mən minnətdaram Zülfüqar müəllim, çox sağ olun. Uğurlar, minnətdaram. Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov Real İntervüdə qonağımız idi və məhz çox vacib olan intervüda çox vacib olan informasiyanı biz ala bildik. Və yaddan çıxarmaq lazım deyil ki, bizə qələbəni bəxş eləmiş şəxslərə hər birimiz borcluyuq və hər birimiz onlar üçün əlimizdən gələni eləməliyik. Söhbət təkcə 2-ci Qarabağ müharibəsində getmir. 1-ci Qarabağ müharibəsində qəti yaddan çıxarmaq olmaz. Salamat qalın, əsas oldu.